Salam değerli izleyiciler, değerli futbol severler, değerli Qarabağ severler. Ekrana yaxın oturun, olduqca möhtəşəm bir xəbərim var sizə. Qarabağ komandasının kapitanı, eyni zamanda milli komandamızın kapitanı Maksim Medvedev idman ustası adına layiq görülüb. Bu münasibətlə biz də təbrik edirik, siz də təbriklərinizi şərhlər bölümündə yaza bilərsiniz. Bəli, bugün idman naziri, daha doğrusu gənclər və idman naziri Fərid Qayıbov Maksim Medvedevə idman ustası vəsiqəsini və döş nişanını təqdim edib. Dəyərli dostlar, bu münasibətlə biz də Qarabağ komandamızın və milli komandamızın kapitanı Maksim Medvedevi səmimi qəlbdən təbrik edirik. Ona gələcəkdə daha da uğurlu çıxış etməsini arzu edirik. Həm kariyerasında, həm də həyatında uğurlar diləyirik. Siz də öz təbriklərinizi şərhlər bölümündə yaza bilərsiniz və təbriklərinizi videonu bəyənməklə də bildirə bilərsiniz. Kanala abunə olun, bildirişləri açıq tutun ki, ən son və ən maraqlı idman xəbərlərini İqvan kanalından izləyə bilərsiniz. İndi isə sizə sağ ol deyirəm, növbəti videoda görüşəcəyik.